Birinə qoyardım, ayağın birinə atardım. Allah qabul eləsin. Allah dərəcəsinə salsın. Ağusam məlum, hər niyyətə kəsirsən, Allah niyyəti qabul eləsin. Allah canını salamət etsin. Allah balaları saxlasın, nəvələri saxlasın. Allah çörəyi arz qor eləsin. Allah sizin zəhmətlərinizi qabul eləsin. Əziyyət çəkirsən, yol işində, planda. Borcumuzdur. Bunun hamısını Allah sənin canını salamət eləsin, əvəzini sənin yetirsin. Bu küçəni, məhəlləni gözəlləşdirirsən, kəndə yeni adət, yeni anana qoyursan. Bütün qonşular, bütün yol boyu yaşayanlar etiraf etdi, razılıqlarını bildirdilər. Hamısı yanımda durdu, dəstək oldular, işlədilər ürəklə. Hələ iş qutarmıyor, iş davam edəcək inşallah, axıra kimi. Hamısının zəhməti böyüdü, hər kəsin zəhməti çox böyüdü, sağ olsunlar. Hamısının Allah canı salamat eləsin. Bu yolla gəlin aparıb gətirsinlər, toy eləsinlər, şadlıq eləsinlər. Amin. Sağ olun, var olun. Təşəkkürlər hamımıza. Sağ ol, sən də sağ ol. Sağ olun. Sağ ol. Razıyam, Allah sizdən razı olsun. Sağ ol, sağ ol. Allah qurbanı da qabul eləsin. Allah can sağlığı versin. Allah balaları, nəvələri saxlasın. Bıraq bu əvdən ağa. Var olasın. Sağ olun. Yuma ayağına sapan. Kaçım su.